göstereceğim kerimizi. Çoktan da olmurdu. Korona başlayandan böyle yerler olmurdu. Esasen yayda olur böyle kerimiz yerleri. Kerimiz ne? Luna Park'tı. Bildiğiniz Luna Park karusellerine vesaire. İstedim bu defa çekeyim. Bakalım bu emeli başlı kalkır yukarı düşür. Ben düzdü. Bu vəziyyətdə çox da şeye minə bilməyəcəm. Ancaq Mürsəl üçün gəlmişik ki, onun üçün maraqlı olsun biraz. Belə. Burada da korona təzənə yenə çoxalır. Ona görə ola bilsin ki, hər yeri bağlayacaqlar. Və bugün əslində son gündür bura. Biz bir dəfə gəldik bura, ama onu da çəkməmişdim. İndi istədim biraz sizin üçün də çəkim, göstərim, maraqlıdır. Lük! Hələ ölürsən, ala biletlərimi saxla əlində. Bir-bir verersin, birini ver, mən saxlayayım, sonra yine oturanda mən sənə yine verərəm. Kart cebi verersen, yaxşı? Sen raket aparırsan Mürsel, ha? Raket aparan da bilirsen, wow! Kart cebi verersen, yaxşı özün? Oynayıp çıkardırdım. Mən ürəyim bulanır onlara bakanda artık. Ay Allah.
Burada da olu bol satırlar. Hansın ki normalde aslında kışta satırlar. Niderland şirinlikleri. Biz geldiğimiz bura Arnhem şehrindedir. Burada böyle stadyum var, Keldrom orada yerleşir. Ama normalde yani ki birçok yerde olur yay vakti. Yani koronaya göre çok yerde değilmirler ama kim orada bu illerin baş tuttu. Biz de tez geldik bura. Hem de bize yakın şehirde diye ona göre. Murşit, bye bye. Müsait. Göster de oyuncaklar ve ne kadar şey olmuş. Müsait benimki göster. Müsait bunlar mı sen oldun sen? Ha? Müsait bana bak sekiz bin. Ekstra sekiz. Sağlam dostlar. Çalışacağım bu son 2 haftam kalıbdı ki baby gelince onun kimi gündelik vloglar paylaşacağım ve sizinle de YouTube'da daha aktivleşim. Özümü yeniden öğrendim ki YouTube'a qayıtmaq istəyirəm. Hələ ki düşünürəm bir il vaxtım olacaqdı YouTube üçün də dərslərim və yaxud işim başlayana kimi. Ona görə gəlin çox satmayacağım. Nə göstərmək istəyirəm sizə? Belə bir sifarişimiz gəlibdi bizim. Culinero adlı bir saytdır. Nədir burada? Azərbaycan məhsullarıdır. Biz də xaricdə yaşayanlar Azərbaycan məhsullarını həsrət olduğumuz üçün belə bir saytın yaranması Niderlanda və Belçika çatdırma var. Sayt Niderland. Çox özür istəyirəm. Biraz xəstəliyim hələ də var. Ona görə arada öskürəyim olur. Saytdır və oradan rahatlıqla Azərbaycan məhsulları sifariş vermək olur. Biz də oradan çalışırıq, yəni ki, həm dəstək formasında belə sifariş veririk, həm də ki, sevdiyimiz məhsullarda ona görə sifariş veririk. Saytın adını burada aşağıda bir yerdə yazacağım. İstəsəniz girib baxa bilərsiniz, Avropada kim yaşayırsa. Onlar çalışırlar ki, bir çox ölkələrə çatdırılma etsinlər, amma hələ ki, bildiyimcə Belçika, Almanya bilmirəm var yoxsa yox. Yazıb soruşa bilərsiniz. Gəlin sizə göstərim nələr sifariş vermişiksə. Demək, belə Azər çay sifariş vermişik. Mən həm özümüz üçün, həm də qaynanan gül üçün sifariş vermişim. Belə çaylar. Bir bunları bu dəfə yaxşı bağlayıb. İlk dəfə mən sifariş verəndə paketin, yəni ki, bağlama qırıq gəlmişdi. Qırmışdılar və onlar çox sağ olsunlar mənə yenidən göndərdilər. Ona görə də çox razı qaldım ki, belə bir servisləri var ki, yenidən də göndərirlər belə. Bu kəkli kötulu da çay sifariş verdim. Mən sevirəm biz çayları dəmləyək, nəinki belə paketdən. Amma paketdən də belə bir çay da sifariş verdim. Paket formasında ki, hərdən ya həvəs olmur, ya vaxt olmur. Amma belə çay da içəmsa içə bilək. Və burada da mürəbbələr və s. Demək, çayları göstərdim. Belə əncir, ağ gilas mürəbbələri sifariş vermişdim. 3 ədəd. Sonra belə bir avcar. Fokus olunsa yaxşı olardı. Belə kompot sifariş vermişdim. Albalı kompotu 2 ədəd. Heyva mürəbbəsi. Bir dənə belə hamısı bizim tarlaya məhsusdur. Və 2 dənə mənə belə bir hədiyə qoyublar. Hansılar ki, mən sifariş verməmişdim. Əncir mürəbbəsi və qoz mürəbbəsi. Çox sağ olsunlar. Bu çox xoşdur. Çünki qoz mürəbbəsi mənim ən sevdiyim mürəbbədir. Bunları sizə bu arada bu yatağı göstərim. Hələ qurmamışıq. Balaca belə bir beşikdir. Çikoya aid. Kiko məncə deyilir düz. Chico deyilmir. Next to me Magic seriyası. Bunu yatağımızın yanına qoyacağım. Öz otağımızda istəyirəm ki, bir neçə ay qalsın.
Kızımız, bu da onun kalaskasıdır. Qoşmuşuq, müştərinin otağına qoymuşam. İndi göstərərəm. Belə yenə bu qabı aldıq. Bu dəfə B6 seriyasıdır, modelidir. Bilmiyorum, yoldaşım herhalde çox xoşuna gəlmə, deyir ki, çox yüngüldür. Kameleon bundan daha ağır idi, amma kameleonu eltimə vermişəm. Onun üçün o bebişini qoyubdur, biz də bunu aldıq. Mənim xoşuma gəldi ki, yüngüldür. Çünki təkərləri daha balacadır və özü də daha kompakt bir kaleskadır. Bu 5-idir. 5-ini də bilirsiniz, 6 ay kimi 5-ində olur. Ondan sonra artıq oturandan sonra üstü normal balaca formaya keçir. Hansın ki, otura bilir, uzana bilir və s. 5-inin burası xoşuna gəlmir və deyir ki, bu çox da belə bərk dayanmayıbdır. Bilmem ama yüngüldü. Əvvəl bir de bir məqamı var. O birisinde kameleonda bu tam bağlanırdı. Belə ki, uşaq yatanda tam qaranlıq olur. Bunda tam getmir bu. Misal üçün belə bir məqamı da var. Başqa burada belə açılır. Bilmem, istifadə etdikcə artıq baxaraq dəyişməyəcək. Qalacaq yəqin ki bu. Amma baxaraq bu modeldən razı qalacağım. Yoxsa elə kameleon bundan yaxşıydı mı deyəcəm. Belə. Amma bu çox yüngüldü yəni. Şəhərin gözəli açılmayıbdır. Gedirəm saçlarımı düzəldim. Nəmsiz Bakıdan sonra burada saçımı düzəltmək elə qəribə gəlir ki, çünki qiymətlər dəhşət çox fərqlənirlər. Burada hər şey 2 qat Bakıdan daha bahadır. Mənə görə adamın heç ürəyi gəlmir. Amma ki, saçlarımı açdığım üçün gərək mütləq salonda düzəltdirim. Özüm belə elə bilmərəm. Burada ən sevdiyim mağazindir bu arada. Dilli and Camilla. Bura mərkəzin aşağı tərəfidir. Vintage və səhər mağazinlər burada olur. Gəldiyim yer buradır. Burada kerastazın məhsullarından da istifadə edirlər. Saçlarımı rəng edəcək həm diblərini, həm aşağılara. Görə necə olacaq. Saçımı da rənglədik, yuduq. İndi olaflex eləmişik. Bundan sonra da kerastazın Fusion orada baxım məhsulları var. Ondan da eləyəcək ki, saçlarım bərpa olunsunlar. Belə mağazinləri çevirəm ki. Bunlar xoşuma gəldi burada. Çox xoşuma gəlir bu mağazin. Bu da mən qaranlı qız. Mağazin adı Make My Day-di. Çox qəşəngdir. Və bu da buranın yayı, yağış yağır hər gün. Saçlarımı rənglədim və gəldim, oturdum, biraz özümlə vaxt keçirim. Burada elək ki, saat 2 kimi şəhərdə olmalıyam. Çünki bələdiyyədə bəzi işlərim var. Ona görə gəldim, oturdum bilə. French toast yiyim biraz. Biraz da yağış yağır. Yağışdan qaçıram. Hələ vaxtım var, istəyirəm H&M-ə girim bir dənə. Xəstəxana üçün özümə topçuqa baxım görüm var. Tapacağım bir şey. Mən də gedirəm mamam üçün dəvətnaməni hazırlanmağa. Onu bələdiyyəyə verirsiniz və orada ödəniş eləmək lazımdır ki, o da Azərbaycanda səfirlikdən və konsulluqdan vizanı soruşa bilsin ki, mamamı bura dəvət edirəm.
tez versinler və ödəvətnamə ilə gələndə daha uzun müddətli viza almaq mümkündür. Yəni ona görə gedirəm onu eləyim. Görüşüm saat 2-dədir, yarım saat vaxtım qalıbdır. Elə mən Rusiyadan kimi saat 2 olacaq. Biraz da sizə elə Nəyməkən şəhərini gəzdirmiş olaram. Mərkəzimizi. Mən də özümə bəzi şeylər aldım. İndi biraz ağırdı gəzmək. Təkcə gəzəndə başı ağırdı. Qabaqda da orada bizim kitabxanadır, mərkəzi kitabxana. Yanında da bələdiyyəmizdir. Burada yenə köhnə belə bir evci bina, tarix binasıdır. Orada kinoteatrdır, səhv eləmirəmsə, amma oraya heç vaxt getməmişik biz kinaya baxmağa. Bu arada mən artıq xəstəxana çantamı hazırlamışam. Axırıncı bəzi şeyləri aldım. Tapıçqaları misal üçün aldım. Və bugünə girdiyim mağazından belə bir şey aldım. Jaketdir, belə yumşaqdır. Çox xoşuma gəldi. Belə kamil rəngində də, amma indi rəngi məncə tam da vermir yaxşı bu. Uzun qol, yumşaq belə bir jaket. Bir dənə belə jiletik formada bir şey aldım. Birazdan burada onsuz da havalar soyuqdur geyinmək üçün. Cinslə və s. Ya da altdan don geyinib belə giymək olar. Bunu da özlər verdilər. Yazıb ki, mən Niderlandlıyam, amma ki Amsterdamda yaşamıram. Make My Day mağazin. Çox xoşuma gəlir bu. Bir dənə belə quruş qalmışam. Hara qoyacağım bilmirəm. Çünki yerimiz yoxdur. Amma rənginə bayıldım, onu görə aldım. Kapuçino varım içmək üçün də. Bilən qəşəng minti rəngi var. Nanə rəngi. Burada məncə yaxşı görsənmir bunun rəngi. Dostlar, storylərdə çəkdiyim ki, sunqamı hazırlamışam, xəstəxana çantamı və istədiniz ki, göstərim içində nələr var. Mən də storylərdə paylaşmaq istəmirəm, çünki çox uzun-uzun storylər olacaq. Ona görə fikirləşdim ki, bu vlogun içinə əlavə eləyim və bununla da bəlkə vlogu elə burada bitirərim, bu günlük vlogu. Ona görə gəlin sizə elə bu vlogda çəkeyim. Bir əlimdə kameranı tutacağım, ona görə bir əlimlə göstərəcəm. Çünki ayrı qırağa qoymağa indi imkanım yoxdur kameranı. Ona görə elə bir-bir çıxartdıqca hamısını bu sumkanın içində nələr yığmışamsa onları göstərəcəm sizə. Düzü öz birinci vloguma baxdım və orada daha çox şey əşya götürmüşdüm məncə. Nəinki indi, amma buna baxmayaraq yenə də bu çanta artıq dolubdur. Keçən səfər deyəsən başqa bir çanta götürmüşdüm. Bu yadına deyil ki, bunu götürmüşdüm, yoxsa yox. Bunları hələ unutmuşam qoymağa. Bu belə bir yağdır, bədən yağı uşaq üçün. 1-2 gün orada, 2 gün orada 100% qalacaq əməliyyatdə. 48 saat qalırlar və sonra hər şey yaxşı olsa evə buraxırlar. Belə bir yağ götürmüşəm, hipdən aldım. Sonra bu Medela'nın belə nə deyə bunların pedlərdir, hansı ki süd gələndə alt geyim batmasın deyə belə disklərdir. Düzdür, bu paçkanın hamısını götürməyəcəm. Bir neçə ədəd götürəcəm bunlardan. İlk günlər elə də çox olmur, amma daha sonra bu belə çantamı götürəcəm. Bunu naf-nafdan almışdım. Mürsəllə hamilə olanda. Bura tapıçıqaları qoydum belə ki, xəstəxanada geyim və bunları da bu günlərim aldım elə içindimdən. Bunları belə bura yerləşdirim. Bunu da ağzını belə bağlayacağım. Gəlin görək burada nələr var. Düzdür, məncə bura hələ də yenə də çox əşya qoymuşam. Bu sud vermək üçün olan belə behalardır, alt geyimi. Bunları içindimdən aldım. İçindimdən mama bölməsində çoxu faydalı əşyalar olur. Pampersler qoymuşam, amma məncə çox qoymuşam pampersler. Çünki pampers zaten xəstəxanada burada verirlər və salfetka da olur. Ona görə pampersleri azaldacağım. Amma hər ehtimala qarşı yəni qoymuşdum bura. Daha sonra burada nə var? Belə hidrofil dəsmallar götürmüşəm. Bunlar daha çox düzünü desəm bələmək üçün və şəkil çəkmək üçün götürmüşəm. Çünki orada da onsuz da həm hidrofil belə dəsmallar da olur.
Yəni ilk lazım olan əşyaları burada xəstəxanalarda qoymuşlar. Keçən dəfə mən misal üçün Mürsəlidə götürəndə görmüşdüm ki, çox belə ehtiyac olmamışdı bunlara. Amma nəysə mən yenə də götürəm belə bir yeni limonlu bir şey götürəm limonçikin bacısına. Bu mənim ən böyük lazım olanım. Bu mənim kosmetik çantamdır. Bura daha çox bu dəfə baxım məhsullarını tam ölçülərini götürməmişəm. Əsas belə o probniklər hansılar ki gəlirdi, hər dəfə yığılırdı, onlardan götürmüşəm. Amma yenə də eyni zamanda belə ilk gigiyenik məhsulları götürmüşəm. Belə ağız yuma maddədir, dezodorantdır balaca ölçüdə, biraz make-up məhsulları götürmüşəm, maska və s. rezin, belə şeylər götürmüşəm, hansılar ki orada mənə lazım ola bilər. Və misal üçün çıxış zamanı belə band, maska və qulluq məhsullarını, bu misal üçün açqımı silmək üçün eynəyimi silmək üçün və qulluq məhsullarını tam ölçülərdə götürməmişəm. Ona görə belə balaca sample variantları götürmüşəm ki, elə orada işlədim, atım geçsin, həm də mənim üçün ağır olmasın belə. Yəni burada gigiyenik məhsulları götürmüşəm. Burada da belə vatni disklərdir. Belə pambıq disklərdir. Və burada da uşaq üçün olan məncə məhsullardır. Burada mənim özüm üçün alt geyimi götürmüşəm. Bu misal üçün orada yatağın üzərinə, uşağın yatağı hardakı yatacaq beşiyin üzərinə keçirtmək üçün belə bir üz götürmüşəm. Amma bilməm lazım olacaq yoxsa yox. Mürsəldə misal üçün götürməmişdim heç. Corab götürmüşəm. Burada həm adı yazılıbdır. Bu kartı mən AliExpress-dən sifariş vermişdim. Okey, bu birinci də adı yazılıbdır. Okey, belə bir şeylərdir, belə bir kartlardır. AliExpress-dən sifariş vermişdim. Və adını yazmağı da seçmək olur. Bəzi kartlar var idi ki, hansına ki adını da seçə bilirsən, misal üçün. Və yaxud belə Hello World şəkil çəkəndə üzərinə qoymağa və yaxud mən buradayam və adını yazırsan, nə zaman doğulur və s. belə. Amma birinə də özün, yəni ki, mən adını yazdırmışdım artıq. Daha sonra belə bir dəsmal götürmüşəm. Amma əslində buna məncə heç ehtiyac olmayacaq. Çünki əsas hidrofil o sabunla, dəsmallarla kifayət etmək olar. Bir ədəd soska götürmüşəm. Amma soskanı bu dəfə əmziyi istifadə etmək istəmirəm. Çünki əmziyi istifadə etdikdə onda döş daha... Yəni, süd əmmək prosesinə və s. təsir edir. Ona görə bilmirəm, onu istifadə edəcəm, yoxsa yox, hələ ki, istəmirəm. Və uşaq üçün paltarlar götürmüşəm burada. Hamısını ütülü belə bodilər, romperlər götürmüşəm, şalvarlar. Bu da yenə pastel əşyasıdır ki, orada uzananda altına eləməyə sərmək üçün belə bir kofta balaca mini. Kadrları biraz tez-tez kəsməli olurum, çünki arada üskürürəm və üskürəm mani olur danışmağa. Belə balaca bir şalvarlardı. Onlardan hamısını yığmışam. Balaca qızcığaza papaq. Mürsəldə də demək olar eyni şeyləri qoymuşdum. Burada da yenə hidrofil salfetkalardı. Bu da geyimləridir. Burada da altta da özüm üçün bu son aldığım Oysha'dan pijamalardı qoymuşam. Orada elə düzünün desəm bir neçə gün Mürsəldə qalanda elə bir dərs paltar giyindim. Səhv etmirəmsə lazım olsa fikirləşirəm ki o artıq çox qalsam yoldaşım evdən gətirə bilər mənə. Belə burada da yenə də qızımızın paltarlarıdır. Bu qədər bunları qoymuşam bu dəfə nəsə. Sanki az əşyə qoymuşam, amma yenə də məncə çoxsu lazım. Əlavə olaraq diş şotkası, diş pastası qoyacam. Daraq və s. belə əşyalar qoymalıyam, hələ kiçik-kiçik. Onları da artıq yaxın qoyuram, çünki əlavə diş şotkam və s. yoxdur.
Belə, məncə bu qədər hər şeyi qoymuşam. Nə qoymamışam? Bəlkə əl kremi və s. qoyaram, amma onlar belə çox da önəmli əşya kimi, hansı ki, mütləq ki götürməlisən saymıram. Çünki lazım olsa yoldaşım tez evdən gəlib götürə bilər və əlavə olaraq indi korona ilə bağlı burada demək olar ki, qoymurlar heç kimin yanında kimsə qalsın gecələri. Misal üçün, Mürsəl olanda bu elə mümkün idi ki, yoldaşın yanında gecələrdə qalsın. Biz bu dəfə soruşduq, bu dəfə dedilər ki, yox. Həftənin birinci günü də mənimlə anesteziolog zəng vurub danışacaq telefonla. Misal üçün, Mürsəldə xəstəxanaya getmişdim, orada görüş elədik, ətraflı danışdıq, hansı anesteziolog və s. Bu dəfə də əməliyyat olacaq, çünki qızımız çevrilmədi. Və həkimlər də belə qərara gəlir ki, mənim bətnimdə onlar üçün, uşaqlar üçün belə daha rahatdır. Yəni ki, çevrilmirlərsə, birinci də çevrilmədi, ikinci də çevrilmədi, demək ki, belə onlara daha rahatdır. Ola bilsin, uşaqlığımın formasından asılıdır və yaxud nədənsə, səbəbini bilmirəm. Belə, əməliyyat gününü də hələ bilmirik. Onu da bir həftə qalmış deyəcəklər. Əslində, iki həftəmiz qalıbdır. Çünki 39 həftədə edəcəklər əməliyyatı. Mən artıq 36 həftə və bir neçə günəm. Bəlkə bir həftənin birinci günü zəng vurdum, soruşdum. Ola bilsin ki, artıq planlayıblar hansı gündə edəcəklər. Mən öz istək günümü belə o deyək də onlara dedim. Hansı gün istəyərdim ki, əməliyyat olunum. Onlar dedilər ki, baxacaq artıq. Hansı günə planlayırıq, amma özümü hərdən elə hiss edirəm ki, o bilsin daha tez doğum başlasın, onda daha tez getməli olacaq. Çünki özümü o qədər də yaxşı hiss etmirəm, düzün desəm. Biraz xəstə kimiyəm, plus ürək bulantılarım var və s. Ona görə belə, baxaq görək nə zaman gələcəkdir bu qızcığaz. Sizin də xəbəriniz olar storylərdən, ona görə Instagramda izləməməni unutmayın. Paylaşsam, ilk öncə orada paylaşacağım və bu vlogu da istəyirəm artıq burada sonlandırım. Bu günü belə tamamladım. Saçlarımı gördüyünüz kimi blonddan natural, yaxşı blond idi, Bakıda düzəltdirmişdim. Tün elədilər, bacarmırlar da, burada bacarmırlar. Nə qədər inkişaf etmiş ölkə olsa da bizimkilərə çatmırlar. Buradakı saç ustaları, dırnaq ustaları. Amma nəysə, tün də olsa da məncə mənə yaraşdı. Baxaq, Bakıya bir də nə zaman gedəcəm. O zaman yenidən iləyərəm. Qarınçıqım bizdə bu boyda olubdur. Balaca qız. Adını da tezliklə sizinlə paylaşacağım. Hələlik, ümid edirəm ki, bəyəndiniz bu vlogu. İzlədiyiniz üçün çox sağ olun. Kanalıma abunə deyilsə, abunə olmağı unutmayın. Hələlik.